Realdasız, biz hazırda paytaxta fəaliyyət göstərən restoranlardan birindəyik. Qeyd eləyək ki, Nazirlər Komiteti yanında operativ qərargahın müvafiq qərarına əsasən artıq bugündən etibarən yerində xidmət yenidən bərpa olunur. Bəs görəsən, restoran və kafelər hansı prinsiplər əsasında fəaliyyət göstərəcək? Bu sualımıza ətraflı məlumatı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Əkbər Əliyev verəcək. Əkbər müəllim, xoş gördük. Əkbər müəllim, artıq bu gündən etibarən kafe və restoranlar fəaliyyətə başlayıb, yerində xidmət göstərirlər. Bu yerində xidmət hansı prinsiplər əsasında göstəriləcək? Təşəkkür edirəm. Artıq qeyd etdiyiniz kimi ictimai yaşam müəssisələri yerində fəaliyyətə başlamışlar və buna qədər də Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən ictimai yaşam müəssisələrinə mütəmadi maarifləndirici təbliğat xarakterli görüşlər həyata keçirilmiş və onlara hansı qaydalara uyğun olaraq işlərin təşkil edilməsi barədə belə deyək ki, söhbətlər aparılmışdır və ictimai yaşam müəssisələri və bununla da bağlı olaraq artıq Qida Təhlükəsizliyi Agentliyinin regional bölmələri respublika üzrə fəaliyyət göstərən ictimai yaşam müəssisələrində monitorinqin keçirilməsinə start verilmişdir. İctimai yaşam müəssisələri ilk növbədə olaraq Nazirlər Kabinetinin müvafiq qərarları ilə təsdiq edilmiş pandemiya dövründə ictimai yaşam müəssisələrində qonaq qəbulu zamanı, müştəri qəbulu zamanı sıxlıq normalarına riayət etməlidir. Bu sıxlıq normaları nədir? Həmin qərarlı Nazirlər Kabinetinin 237 nömrəli qərarı ilə həmin belə deyək ki, sıxlıq normaları həm restoranlar üçün, həm kafelər üçün, həm yeməkxanalar üçün və digər ictimai yaşam müəssisələri üçün təsdiqlənmişdir. Misal üçün restoranlarda bu xörək paylayanlar əgər xörək paylayanlarla 100 nəfərə qədər 5.8 kvadrat metr müəyyənləşdirilmişdir. Həmçinin qeyd etdiyim məlumatlar da ictimai yaşam müəssisələrinin girişində istehlakçıların, qonaqların asan görə biləcəyi yerlərdən asılmalıdır. Həmin məlumatlar da ictimai yaşam müəssisəsinin ümumi sahəsi normativ texniki sənədlərlə nəzərdə tutulmuş, belə deyək ki, müştəri qəbulunun sayı, müştərilərin sayı və pandemiya dövründə nəzərdə tutulmuş müştəri sayı. Əlavə olaraq həmin qaydalara əsasən ictimai yaşam müəssisələrində masalar arasındakı məsafə ən azı 2 metrə, hər masada oturacaqlar arasındakı məsafə isə 1 metrədən belə deyək ki, az olmamalıdır. Bundan əlavə olaraq nəzarətin daha da təkmilləşdirilməsi, daha da operativ aparılması üçün Nazirlər Kabinetinin 237 nömrəli qərarına əsasən ictimai yaşam müəssisələri operativ nəzarət üzrə məsul şəxslər təyin etməlidir. Bunlar kimlərdir? Bunlar ictimai yaşam müəssisədə, ictimai yaşam müəssisələri tərəfindən rəsmiləşdirilir, müvafiq əmrlə rəsmiləşdirilir və həmin şəxslər dinimiz qaydaların yerində icra vəziyyəti, bura gələn qonaqları daim məlumatlandırma, həmçinin burada çalışan personalı pandemiya belə deyək ki, dövründə tələb olunan qaydalara riayət edilməsini nəzarət etməli və müvafiq qeydlər aparmalı, müvafiq keyfiyyət üzrə sənədlər tərtib etməli. Yeri gəldiyidə isə öz belə deyək ki, personalına müvafiq təlimlər də keçməlidir. Həmin məsul şəxslər ictimai yaşam müəssisələri tərəfindən rəsmiləşdirilməli, əmrləşdirilməli və adiyyəti üzrə Qida Təhlükəsizliyi Agentliyinə təqdim edilməlidir. Hal-hazırda monitorinqlərimiz, əməkdaşlarımız tərəfindən yerlərdə aparılır. Qeyd edeyim ki, ictimai yaşam müəssisələri həmçinin bilməlidirlər ki, qeyd olunan qaydaların pozulması inzibati məsuliyyət yaradır. Belə ki, karantin rejimi qaydalarının pozulmasına görə İnzibati Xətalar Məcəlləsinin 211.1-ci maddəsinə əsasən vəzifəli şəxslər 4.000 manatdan 5.000 manata qədər, hüquqi şəxslər isə 5.000 manatdan 11.000 manata qədər cərimə sanksiyası nəzərdə tutulmuşdur. Odur ki, belə deyək ki, ictimai yaşam müəssisələri bunu qeyri-adekvat qarşılamasınlar aparılan yoxlamaları, qoyulan davranış qaydalarına ciddi şəkildə riayət etsinlər və öz daxillərində də qeyd olunan nəzarət tədbirlərini təşkil etsinlər. Təşəkkür edirəm Əkbər müəllim. Qeyd eləyək ki, bizimlə müsahibədə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Əkbər Əliyev idi. Bəli, bu günlə bağlı müştərilərin qarşılanmasında əsas vəzifəli şəxslərdən biri də məsul şəxslərdir. Elə bizim yanımızda da restoranın məsul şəxsi Serkan Demirəl var. Serkan bəy, xoş gördük. Xoş Siz bizə gəldiniz. Zəhmət olmasa məlumat verərdiniz. Gələn müştərilər hansı qaydalar əsasında qəbul olunur? Gələn misafirlərimiz ilk öncə kapıda maskesi olub olmadığını kontrol ediyoruz. Sonra vücud ısılarını kontrol ediyoruz və içəriyə dahil ediyoruz. İçəriyə dahil edərkən də masa
aralarına ve oturma mesafelerine çok dikkat ediyoruz. Misafirlerimizde sadece bunlara dikkat ediyoruz ve her masada dezenfeksiyonlarımız var. Bunları da yine misafirlerimizi bilgilendiriyoruz. Oturduklarında kullanmalarını rica ediyoruz ve kullanıyorlar. Onun haricinde bütün çalışanlarımız elcek takıyorlar, maske takıyorlar ve temizlik kuralların hepsine riayet ediyorlar. Uymayan misafirlerimiz olduğu zaman da yine bilgilendiriyoruz. Mesafelerine dikkat etmelerini rica ediyoruz. Yani bu pandemi ile alakalı mesul şahıs olarak buradaki bütün pandemi kurallarını uymaları için elimizden geleni yapıyoruz. Yani devletimizin koymuş olduğu bütün kuralları uygulamaya özen gösteriyoruz, dikkat ediyoruz. Çok teşekkür ederim. Çok sağ olun. Qeyd edək ki, bizimle danışan restoranın məsul şəxsi Serkan Dəmrəli idi. Biz hazırda Real Televiziyası olarak paytaxta fəaliyyət göstərən restoranların birindəyik və artıq bugündən etibarən Nazirlər Kabineti yanında operativ qərargahın müvafiq qərarına əsasən ictimai yaşa obyektlərində yerində xidmət bərpa olunur. Siz isə Real Televiziyasını izləməkdə davam edin.